Dikkat edin, baxırsınız. Biz bayaqkı anlayışları biləndən sonra nəyə baxırıq diqqətlə? Fikir verirsiniz. Gözəl insanlar. Məsələn, bizə burada belə bir şey soruşur. Bu nədən ibarətdir? Baxın bura. Bayaq bir məntəqə üçün vəziyyətlər qeyd elədik. İndi 4 dənə məntəqə götürək. Diqqətlə baxın. 4 məntəqədə 21 mart və ya 23 sentyabr üçün bir vəziyyət götürək. Bu 21, deməli, bu birinci məntəqədəki günəşin vəziyyəti olsun. Bilirsiniz, günəş şərqdə çıxır, qərbdə batır. Bu fikir versəz, ikinci məntəqə üçün günəşin vəziyyəti olsun. Üfüq üzərində. Şərqdə çıxsın günəş, yenə qərbdə batsın. Bir dənə üçüncü məntəqə üçün biz bunu götürək. Fikir verin, vəziyyət belə olsun. Təxminən bu üçüncü məntəqə olsun, qoyaq ortada. Yenə günəş şərqdə çıxsın, qərbdə batsın. Və yoldaşlar, bir dənə dördüncü məntəqə üçün biz bunu qoyaq. Dördüncü məntəqə. Deməli, vəziyyət belə olsun orada günəşin. Və bir dənə də beşinci məntəqə üçün biz qoyaq. Diqqətlə baxın. Beşinci məntəqə qoyduq. Beş fərqli məntəqədə günəşin üfüq üzərində eyni andakı vəziyyəti göstərilib. Deməli, eyni anda günəşin üfüq üzərindəki vəziyyəti göstərilib. Üfüq vəziyyəti. Gəlin, indi burada bir şeyi başa düşür. Yoldaşlar, biz 5 fərqli məntəqədə günəşin, amma eyni andakı vəziyyətini gördük. Təxminən saatları yadımıza salaq. Günəş bu vəziyyətdə saat neçə idi? 12:00. Bu vəziyyətdə saat neçə idi? 19:00. Bu vəziyyət gün ortadan sonra 15:00. Bu vəziyyət səhər, belə deyək, 06:00. Və bu vəziyyət neçə idi, gözəl insanlar? Bir dəqiqə bunu buradan silim, yanına yazım. Diqqətlə baxın. Bu vəziyyət neçə idi? 06:00 və bu vəziyyət 18:00. İndi bizə sual verir. Bu məntəqələri şərqdən qərbə doğru düzün. Haradan ara doğru? Şərqdən qərbə. Biz demişdik, şərqdə vaxt nə sayılır? Şərqdə vaxt irəli. Qərbdə vaxt nə sayılır? Geri. Deməli, vaxtı ən irəli olan hansıdır? 18:00-ı göstərilən, yəni ən şərqdə olan məntəqə 5-ci məntəqədir. 5-ci məntəqədir. Sonra, diqqətlə baxın. Ondan sonra gəlir 15:00. Hansı məntəqə? 3-cü məntəqə. Ondan sonra nə gəlir? Diqqətlə baxırsınız. 12:00. Hansı məntəqə? Əlbəttə ki, birinci məntəqə. Ondan sonra gəlir 9:00. Yəni neçənci məntəqə? İkinci məntəqə və ən sonda da ən geri olan hansıdır? Təbii ki, dördüncü məntəqə. İndi yoldaşlar, gəlin həqiqətən bu məntəqələrin günəş hansı tərəfində necə görsənir? Diqqət eləyək. Fikir versəz, əgər biz gördüyümüz kimi birinci məntəqə üçün 12:00 demiş isə, orada vəziyyət həqiqətən də belədir ki, günəş həmin məntəqənin başı üzərindədir. Yəni, zenitdədir və ya 12:00-da böyük uzağa düşür. Yox, əgər biz 5-ci məntəqəni daha şərqdə götürürüksə, burada günorta artıq burada nə olacaq? Günəş onun qərbində. Yəni, günəş batacaq orada. 3-cü məntəqə biraz yaxın olduğu üçün 1-ci məntəqəyə günəş batmaya doğru gedəcək. Amma günortadan geridə olan məntəqələrdə əvvəlcə günəş səhərdən biraz keçmiş, daha qərbdə olan məntəqədə isə günəş harada olacaq? Əlbəttə ki, məntəqənin qərb hissəsində səhər vaxtı müşahidə olmayacaq. Zəhmət olmasa, bunu da qeyd edin, götürün özünüz üçün. Aydın oldu bu xüsusiyyətlər. Bəli, aydın. İndi, gəldi yinəyə. müxtəlif sual nümunələri görəcəksiniz. Məsələn, zəhmət olmasa Güvən Test Bankında açın səhifə, belə deyək,
89'u. Orada 32. test taktiriyonu var. Yakin ki görürsünüz her biri biz. Açılır yoldaşlar. Berlin. Nasıl? Sayfa 89'da 32. test tapşırığı. Fikir verirsiniz tapşırığa. Tapşırıq belədir. Bizə deməli sualın şərtində belə bir şey verir. 21 mart tarixi deyir. 21 mart tarixi bizim üçün önəmli tarix oldu. Siz bilirsiniz. 10 şərq uzunluğunda. Deməli 10 şərq uzunluğunda yerləşir Hamburg şəhəri. Bunu biz burada qeyd eləyək. 10 şərq uzunluğunda yerləşən Hamburg şəhərində. Günəşin üfüq üzərindəki vəziyyətinə əsasən, günəşi üfüq üzərində Hamburgda belə verib. Baxın diqqətlə, sxemdə görəcəksiniz. Yəni, bura Hamburg yazıb mərkəzə, Hamburgun müvafiq olaraq şərq tərəfi verilib, qərb tərəfi verilib və günəşi üfüqdəki vəziyyəti belədir. Hamburgda günəş üfüqdə baxın bu vəziyyətdədir. Yəni, tam olaraq orada başı üzərindədir məntəqəli. Yoldaşlar, bu vəziyyətdə 21 martda biz saatı neçə demişdik? 12.00 demişdik, doğrudur. 12.00 demişdik. İndi gəlin baxaq. Hamburg deyir ki, vəziyyətə fikir verin. Fikir verək burada izah eləyək. 10 şərq uzunluğunda da Hamburg və Hamburgdakı günəşi üfüq vəziyyəti günortanı bildirir. Günorta saat neçədir? 12.00. Bizə sualın şərtində deyir ki, 80 qərb uzunluğunda yerləşən Pittsburg şəhərində günəşin üfüqdəki vəziyyətini tapın. Pittsburgda. Əvvəlcə biz 10 dərəcə şərqlə 80 qərb uzunluğu arasında zaman fərqini təyin eləyək. Fikir verin. Və Pittsburg qərbdə olduğu üçün vaxt olaraq geri sayılacaq. 10 şərq 80 qərb. Əvvəlcə onları toplayaq. 80 plus 10 neçə dərəcə elədi? 90 dərəcə. 90 bölünsün 15 neçə dərəcə elədi? 6 saat. Yəni Pittsburg Hamburgdan 6 saat geridədir. 12.00 çıxılsın 6.00. Elədi mi? 06.00. Yəni Pittsburgda günəş hələ üfüqün hansı tərəfindədir? Müvafiq olaraq Pittsburg şəhərində hələ günəş üfüqün şərq tərəfindədir. Yəni yenicə çıxıb. Orada nədir vaxt? Səhər vaxtıdır. Verilən test tapşırığının doğru cavabı nə olur? Pittsburgda günəş üfüqün şərq tərəfində olur. Yəni C variantı. Test tapşırığı aydınlığı yoldaşlar. Bəli. Əla. Aydınlığı. Əla. Sonra, məsələn, biraz çətin tipli test tapşırığı axtarıram yoldaşlar. Görək tapacaq. Bir dənə də nümunə deyək və yekunlaşdıraq. Belə. Daha elə bir çətin var. Məsələn, yoldaşlar, diqqətlə baxın, səhifə 100-dəki 138-ci test tapşırığına. Səhifə 100-də 138-ci test tapşırığı. Hər kəs görür, yoldaşlar. Bəli, bəli.
Deməli, eyni tipli sualdır. Sualda bu sefer deyir 23 sentyabr. Siz bilirsiniz de 23 sentyabrda da mən sizə bayaq vəziyyətləri çəkmişdim. Burada sualda deyir 10 şərq uzunluğunda yerleşen Milan şəhəri. Milan deməli harada yerleşirmiş? 10 dərəcə şərq uzunluğunda. Milan şəhərində günəş üfüqün üzərindəki vəziyyəti. Baxın, Milanda günəşin üfüqdəki vəziyyətini belə göstərib. Yəni, baxın, buradadır. Bura Milan şəhəri qeyd edirik. Milanda günəş üfüqdə bu vəziyyətdədir. Yəni, saat neçədir orada? 12:00. Gəlin qeyd edək. Milan şəhəri 10 şərq uzunluğunda orada gün ortadır və saat 12:00. Deyir ki, 100 şərq uzunluğunda yerleşen Bangkok şəhəri. Baxın, bunu koyduk bura. 100 şərq uzunluğunda yerleşen Bangkok şəhərində günəşin üfüq üzərindəki vəziyyətini tap. 10 şərq, 100 şərq. Aradakı fərqi tapırıq. İkisi də şərq olduğu üçün çıxdı, elədir 90 dərəcə. 90 dərəcəni böldük 15-ə, elədir 6 saat. Və bilirsiniz ki, Bangkok şərqdə olduğu üçün 6 saat irəlidir. İrəli olarsa nə olacaq? 12:00 üstə gəlinsin 6:00 bərabərdir 18:00. Yəni orada 18 nəymiş 00. 18:00-ın vəziyyəti nədir? Yəni Bangkokda artıq günəş neyinir? Qərb tərəfdə batır. Bu vəziyyətə uyğun gələn variant olur yenə C bəndi. Aydın oldu, test tapşırıq. Bəli, müəllim. Əla. Deməli, belə. Aha. Gözəl insanlar. Bu da dərsimizin yekunu.